Almaların və ümumilikdə bütün meyvələrin qabığını mütləq soymaq lazımdır. Səbəb isə onlarda müəyyən orqanizmləri məhv edən pestisidlərin işlənilməsidir. Pestisid nədir? Bu, kimyavi maddəni meyvələrə ona görə vururlar ki, digər orqanizmlərdən qorusunlar. Lakin su ilə yuduqda pestisidlər əsla qabıqlardan getmir. Ona görə də mütəxəssislər məlumat verir və dünyanın bir çox ciddi nəşrləri bu barədə yazıblar, özü də manşetdə böyük-böyük. Ki, meyvələrin qabıqlarını mütləq yuyun, pestisidlər su ilə yuyulmur. Siz də meyvələrinizi sağlamlıq üçün yeyirsinizsə, qabıqlarını soymağı unutmayın.